cadudan necə qurtulmaq olar? Cadu gücü ilə istənilən insanı öldürmək mümkündür. Deməli, ölüm cadusu da var. Bu sözləri məşhur ekstrasens Aqil Məhrəmov mətbuata müsahibəsində bildirib. İnsanın enerji mənbəyini bağladığın an o çökür. Canavarın sağ arxa ayağının pəncəsi ilə ölüm cadusu edirlər. Düzdür, çoxları güləcək, amma inanmayan birinə desəm ki, gəl sənə o cadunu edim, qətiyyən razı olmaz. Ölüm cadusu insanı elə arıqladır ki, axırda bir dəri bir sümük qalır. O qədər olur ki, həkimlərə gedib heç bir çarə tapmır, naçar qalıb ekstrasensə üst tuturlar. Faydasını da görürlər təbii ki, dələdus ekstrasensə rast gəlməsələr. Cadüyə inanan insanlar üçün cadudan xilas olmanın, ekstrasenslərin döyüşü yarışmasının qalibi, ekstrasens Victoria Raidos tərəfindən tövsiyə edilən üsullara təqdim edirik. Birinci üsul. Kiçik ölçülü, sənətlərdə olduğu kimi bir şəklinizi götürün, sonra şəklin ölçüsündən bir qədər böyük, təmiz ağ vərək götürərək şəkli onun tam ortasına yapışdırın. Yapışdırılmış şəkilli kağızı ürək ərazisində elə yerləşdirin ki, şəkildəki üz irəli baxsın. 3 gün ərzində siz yapışdırılmış şəkilli vərəqi daşımalısınız. 3 gün sonra adi nəlbəki götürərək onun ortasında kibritlə şam yandırın və yapışdırılmış şəkilli vərəqin ətraflarını şəkildən kənar ağ yerlərini dəqiq kəsin. Bundan sonra şəkli qabaqçadan hazırlanmış tünd zərfə qoyaraq elə bir yerə qoymaq lazımdır ki, sizdən başqa heç kim tapmasın. Məsələn, şkafda dərin bir yerə və ya rəftə hansısa kitabın arasına və s. yerlərə qoya bilərsiniz. Kəsilmiş kağız qırıqlarını isə çox ehtiyatla, külünü ətrafa dağıtmamaq şərti ilə şamın alovunda yandırmaq lazımdır. Sonra isə külü aparıb vanna otağında suya bıraxın. Bu arada şam sona qədər yanıb qurtarmalıdır. İkinci üsul. Otaqda çarpayınızın yanında kaktusla dipçəyə çiğ yumurta qoyun. Yumurtanın üzərinə flomasterlə öz adınızı yazın. Yumurta dipçəyin içində 9 gün qalmalıdır. Bu vaxt ərzində o cadunun mənfi enerjisini canına çəkəcək. 9 gün sonra yumurtanı doğrayaraq vanna otağında suya bıraxın və bu sözləri deyin. Yumurtanı atıram, özümdən bütün negativ enerjini təmizləyirəm. Sonra kaktusa təşəkkür edin və onu sulayın. Dostlar, digər xəbərlərimizdən xəbər tutmaq üçün kanalımıza abunə olun və videonu bəyənərək paylaşın. Hələlik!